2020 ilin 11 Mart tarihinde Gedəbəy rayonunun Novosaratovka kəndində Daryurt kənd sakini 1996-cı il təvəllüdlü Həsənova Qəşəng Ramazan qızının öldürülməsi hadisəsinin təfərrüatları məlum olub. Araşdırmalar nəticəsində qətlin Novosaratovka kənd sakini 1972-ci il təvəllüdlü Məmmədov Anar Gəz oğlu tərəfindən törədilməsi üzə çıxıb. Hadisədən sonra Anar Məmmədov piyada dağları aşaraq dövlət sərhədini keçməklə və Ermənistan Respublikası ərazisinə daxil olub və orada erməni hərbçiləri tərəfindən əsir götürülüb. Ermənistan Respublikasının Gigarkunik vilayətinin Artanis kəndi istiqamətində əsir götürülən Məmmədov Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə 28 yanvar 2021-ci il tarixdə Rusiya sülh məramları tərəfindən Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinə təhvil verilib. Onun barəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 120.1-ci və 318.1-ci maddələri ilə cinayət işi açılıb. Qeyd edək ki, qətlə yetirilən 1996-cı il təvəllüdlü Həsənova və hadisəni törədən Məmmədov daha əvvəl evli olublar. Həsənova boşandıqdan sonra yüngül həyat tərzi keçirib və anasının Daryurt kəndindəki evini tərk edərək Məmmədovla Novosaratovkada yaşamağa başlayıb. O, bəzi hallarda tanış olduğu şəxsləri anarın evinə gətirib. Qətl hadisəsinin baş verdiyi tarixdən bir gün əvvəlsə Anar Qəşəng ilə birlikdə ikincinin anasına məxsus Daryurtdakı evdə olub. Bu zaman qonşuluqda yaşayan şəxs həmin evə ayaqqabı ilə daxil olub. Anar həmin şəxs yaşlı qadının evinə ayaqqabı ilə daxil olmamasını bildirib. Bundan bir gün sonra isə Novosaratovkadakı evdə Qəşəng Anarı ötən gün baş vermiş mübahisəni irad tutaraq onu söyüb. Qəşəngin onu söyüb tüfüklə vurmasından sonra Anar onu döyüb başını evdəki sərt əşyalara çırpıb. Qadının öldüyünü gördükdən sonra o Ermənistan sərhədinə doğru gedib və postlardan yayınaraq qarşı tərəfə keçib. Orada isə erməni hərbçiləri Anar Məmmədovu əsir götürüblər. Anar Məmmədovun Ermənistana keçməsi dəqiqləşdikdən sonra Azərbaycan onu Interpol xətti ilə beynəlxalq axtarışa verib.